Salam, Real TV'de akademik Yaqub Mahmudovun profilidir. Yaqub müəllim, hər vaxtınız xeyir olsun. Başlayaq, uşaqlıq dövrünüzdə Şəkidə doğulmuşsunuz və tərcümə halınızdan məlum olur ki, atanız 1918-20-ci illərdə daşnaqlara qarşı mübarizə aparıb. Uşaqlıq illəri və atanızı gəlin xatırlayaq. Kəmran, uşaqlığımı yaşamamışam. Başqa uşaqlar kimi uşaqlığın nə olduğunu bilmirəm. Çünki artıq siz qeyd elədiniz, mənim atam 18-20-ci illərdə Şəkinin Səbətli kəndində daşnaqlar yuva salmışdılar və o bölgəni tamamilə götürməli idilər. Şəki məhv edilməli idi, Zaqatala, Balakən və ciddi hazırlıqlar getmişdi. Bizim ailəmizdə evdə olan söhbətlər atamın tərcüməyə alınan bilirəm ki, o dövrün həlləci problemlərindən biri Nuru Paşa Azərbaycana gəlin, ona tapşırıq verilmişdi ki, Şəki bu bölgə götürüləcək, özünü hökmünü bölgəyə yetir. Şəkidə 18 para kənd var, mən Başgörün kəndində doğulmuşam. Aha. O kəndlərin hamısı Türkün məşhur döyüşkən tayfası, Kınıq tayfasının övladlarıdır. Məsələn, Alazan adını vaxtilə Skif tayfaları vermişdi. Amma bu Oğuz Kınıq tayfası bu yerdə məskən salından sonra o çayın adını dəyişdik, Qanığın adını da biz vermişik. Mən o tayfanın oğluyam, yeri gəlmişkən deyim ki, keçib bütün Qaraqoyun dərəsi, indi bu Ermənistan deyilən yer, bunlar bizim torpaqlarımız idi. Naxçıvanda keçmiş Culfa rayonları arasında, Babək rayonunda bir Göynük kəndi, bizim Elat orada da bir kənd salıb. Daşnaqlar orada yuva salanda Göynük yiğitləri heç kəsi gözləmədən silahlanaraq Səbətliyə hücum elədi. O döyüşün gedişlərini mənə atam danışıb. Və oradan sonra bizim Göynük yiğitləri, 4-5 bu döyüşün başçıları, içində də mənim atam Gəncəyə getdilər. Gəncəyə gedilər, Nuru Paşaya məlumat verilir ki, Şəkidən adamlar gəlib ki, görüşmək istəyir. Nuru Paşa çıxır, deyir, nə məsələdir, deyir, Paşa biz gəldik ki, bəlkə sizə kömək lazımdır. Biz Səbətlini dağıtdıq. Ondan sonra mənim atam, deməli, Biləcərə qədər at sürüb gəlib. Həmin bu hadisələr vaxtı? Həmin qoşub Nuru Paşanın Qafqaz İslam ordusunda. Amma sonra 30-cu ildə məşhur Göynük üsyanı, Şəkini 4 gün aldı bizim Göynük üsyançıları. Dağlardan aşıb Şəkinin bütün ziyalılarını türmələrə doldurmuşdular. O Şəkidə Xan Sarayının məhəlləsində T formasında qırmızı onu işğalçılar tikmişdilər. Və ora bütün ziyalıları doldurmuşdular. Bizim Göynük yiğitləri yenə də mənim atamın başçılığı ilə Danabec yaylağından aşıb, gəlib Şəkini alıb, o türmənin qapıları, mənim aqımdayı filmdə də var o, o qapıları mənim atam sındırıb. Türk Əhmədi güllələyirlər, atam vidalaşır, çıxanda deyirlər, bir qadın gəldi, bir haray həşər qopur, mənim nənəm Əminə Xatun, çox iyit bir qadın olub, o atamı qorumaq üçün o yoxsul komitənin sədrin dəfələrlə vuruşub. Girib içəri, qoltuğuna balta ilə cumanda bu Rus KGB-nin o üçlüyün Rus üzvü deyib, bu qadın nə istəyir, bu əvvəldən axırı kimi danışır. Bunu bu yoxsul komitənin sədri güllələtmək istəyir. Güllələnməyə gedən atamı bu nənəmin danışığından sonra Rusun ağızdan çıxar, asılvad et. Və beləliklə, güllələnmədən bu qurtarır. Bir gecənin içində bizi keçələrə büküb. Mənim o zaman 1 yaşım. Əslində, mən 40-cı il, aprel ayın 5-də doğulmuşam. Mənim təvəllüdüm 39 yazılıb. Onda bir tarixçəsi var. Və bizi oradan götürür atam Qax rayonu, Zaqatala rayonu, Balakən rayonu. Qanığın böyrü ilə irəliyir. Atam da vaxtı ilə Samuqda məşhur qaçaq Məhməd Qasımın o dəstələrlə birlikdə hərəkət edib. Fikir odur ki, bunun tutası olsalar, qanığa keçib sığınağa, indi onu Gürcüstanda sığınaq adlandırırlar. Bəli, bəli. O sığınaq bizim üsyançıların sığınaq yeridir. O meşələrdə atam bir çoma düzəldirdi, 3-4 gündən sonra o çomanı yandırırdı. Yandıranda bir soruşanda dedem dəli olub, biz atama dədə deyir, dedem dəli olub da anam şilləni qoyurdu ağzımız üstündən ki, belə şeylərə qarışmayın. Sonradan mən başa düşdüm ki, bu tutulma ehtimalına görə tez-tez yerini dəyişirdi. Axırda biz gedib Balakən rayonunda qərar... Siz Balakənə məhz bu tarixçəniz belə olub Balakənə getməyiniz. 46-cı ildə mən Balakəndə məktəbə getmişəm və mən universitetə getmək üçün arayış istəyəndə mənə atam dedi, hə, bu artıq mənim tutulmaq, biz gizli həyat sürübdə, bu güllələnmə kəsilən adamdır.
Və beləliklə mən 39-cu ildə mənə Balakəndə doğulmağım haqqında arayış alındı ki, yəni bu həyatı yaşamışam. 24 yaşında professor adını almışsınız. Yəni Sovet elmlər doktoru. 24 yaşında elmlər doktoru demək elmi dərəcəsini almışsınız və belə deyək ki, Sovet dövründə ümumiyyətlə milli kimlikdən bəhs edən mövzulara müraciət etmək, onları müdafiə etmək çox müşkül məsələ idi və iki məqam yenə də deyirəm mənim nəzərimə çarpır. Birincisi çox gənc bir insanın doktor adını alması, ikincisi isə elmi işinizin Ağqoyunlular və Səfəvilərin Avropa ilə əlaqələri belə bir elmi işiniz olub. Universitetin tarix fakültəsinə girmək son dərəcədir. Mən 25 nəfər uşaq ərizə verilmişdi. 625-ci adam idim. Universitetin tarix fakültəsinə qəbul olub. Mən universitetin tarix fakültəsini əla qiymətlə qurtardım. İkinci kursda Stalin təqaüdü, sonra Stalin düşmən çıxandan sonra Lenin təqaüdü. Və beləliklə, mən universiteti qurtaranda mənə xüsus qərarla dekanımız Məlik Orucov, Allah rəhmət eləsin, o Abdullah Qarayevin yanına 10 dəfələrlə getdi. O zaman iş stajı olmadan aspiranturaya qəbul olmazdı. Xüsusi deməli, qərar qəbul edilər, mənə orta əsrlərdən aspiranturada saxladılar. İndi siz sual verdiyiniz deyilsin, mövzu seçmək məsələsi. Mənə cürbəcür mövzular verir. Mənim elmi rəhbərim Şahmaliyev, çox məşhur ziyalı, məşhur Şahmaliyevlər nəslindən böyük ziyalı idi. Bütün dilləri bilən bir adamdı və adam da demək olar yetişdirməmişdi. Və mənlə tanış olundan sonra, xeyli sual cavabdan sonra mənə sahib çıxdı, dedi, gəl, bu işdən məşğul ol. Mən dediyim mövzuların heç bir, Bizans tarixlərini sahib çıxmadım. Dedi ki, bu Ağqoyunlu dövləti, Azərbaycan dövləti əlaqələr saxlayıb qərblə. O da dedi ki, mənim taleyimi yaşayarsan. Çünki o səyyahlar Azərbaycan haqqında onun iki dəfə disertasiya yazıb. Adını kosmopolit qoyub ləğv eləmişdir. Hətta belə. Sən mənim taleyimi yaşayarsan, Azərbaycan dövlətini biz necə ortalığa çıxardaq? Cavan uşaqsan, başa düş. Dedim, yox. Həmin vaxtı sizin yaşıtlarınız həm də Leninə müraciət edirdi tez-tez, Karl Marx-a, yaxud nə bilim, inqilabı mövzulara müraciət edirdi ki, irəli geçsinlər partiyada. Kərpiş qalında eser tarixləri vardı. O eser tarixində Azərbaycan dövləti olmuyor. Biz ancaq Rusiya işğalından sonra xalq olmuşuq, bizim ondan sonra eserin timsalında dövlətimiz olub, bu cür gedirdi hər şey. Bəli. Amma bunu da ortalığa qoymaq çox xatalı bir şeydir. Amma mən işi ortalığa qoyub, müzakirə, avtoreferat çıxıb, mənə dedilər, Makavels çağırır. Makavels çox məşhur alimizdir bizim. Alimlər evində qalırdı. Getdim, mənim bir xeyli yaxına çağırdı, gözü görmürdü, uzanıb şeydə, iri çarpayda. Qıza apardı yanına, bir xeyli sual verindən sonra dedi, oğul, ala bu zərfi Elmi Şuranın sədrinə verərsən. Zərfi götürdüm, gətirdim, Elmi Şuranın sədrinə verdim. Müzakirənin gedişində oxuyanda dedi ki, bu adam təzə kəşf eləyib, bu dövlət, Azərbaycan diplomatları, bu təzəlikdir elmdə, buna birbaşa doktorluq vermək lazımdır. Və beləli mənim müzakirəm 4 saat çəkdi. O zamanki Elmi Şura kimlərdir? Feyzullah Qasımzadə, Bəli, yəni kifar qədər tarixdə adlar var idi. Bəli, bütün özdə tək tarixçilər yox, universitetin bütün iri dünya müqəzi tanınanlar. Yeşdirliklə, deməli, mənə birbaşa tarix elmləri doktoru elmi dərəcəsi verildi. Səhərsi gün kəmran, dünya başıma fırlandı, mənim sevimli müəllimlərim filan. Hamısı əleyhimə ki, etirazdır. Mən də tərsidim 6 ay mənim işim uzatdılar. İndi Yaqub mənim, iş vermək, amma sizin sonraki illərdə Rəsul Rıza ilə yaxın münasibətləriniz olub, ensiklopediyada da birgə çalışmışsınız. Ondan gəlin danışaq. Mənə universitetdə iş verilmədi. Əla qutar, ad çıxart filan ilə. Mən gəldim, dedilər, ensiklopediya çıxır, Rəsul da onun baş redaktoru. Akademiyanın o indiki İstiqlaliyyət küçəsinə, binayasına gəldim. İkinci mərtəbədə getdim Rəsul Uzayın yanına. Abala kimsən? Dedim, filan kəs. Dedi, çıxıb gedirdi, mən deyəndə filan kəs qayıtdı yerinə. Oturdu. Dedi, nə hoqqa çıxartmışsan sən? Azərbaycan hara, dövlət hara, 15-ci əsr hara, diplomat hara. Bu deyəndə mən elə bildim ki, bu doğrudan mən şey edir. Mən də bu orta məktəbin 11-ci, 10-cu sinif uşaqları kimi barmağım fırıda bura. Dedim, yox, Rəsul müəllim, dövlətlərimiz olub, diplomatları başladım saymağı bilir. Xeyli mənə dişinə vurdan sonra güldü. Dedi, oğul, mən səni təbrik edirəm. İndi mənə iş verməyiblər, işsiz qalmışam, sıxışdırılıb, mənə təbrik edirəm.
biraz başlama bir xasiyyəti var. Başını oğuşlarından sonra dedi oğul, ola bilər ki, sən 60 il, 70 il yaşayasan, bu dünyanın başa düşməyəsən. Sən çox xoşbaxtsan ki, cavan vaxtında səni boğdular. Boğdular, başa düşdün ki, sən nələr gözləyir. Ona görə də sən ayıq oğlan olacaqsan, bu dünyadakı belə şeylərə inanma, mən səni təbrik edirəm. Ki, gənc yaşından sən həyatın gedişini başa düşdün. Və beləliklə, Rəsuluza mənə dedi ki, sabahdan işə gələrsən. Biz köhnə mühacə komissiyasının, deyidəli fondunun binası tikilib orada. Getdim orada, yazdı mənə böyük elmi redaktor. İki gündən sonra oradakı qurtlar, dedilər bu cavan adam hardan böyük elmi redaktor birdən belə. Keçirdilər, dedilər elmi redaktor. Rəsuluzaya xəbər olan kimi o əmri ləğv elədi. Dedi, bu oğlan olmalıdır, böyük elmi redaktor. Və beləliklə, mən enstitofeyd işə başladım. 90-cı illərə gəlin boylanaq, tarix fakültəsinə rəhbərlik eləmişsiniz Bakı Dövlət Universitetində. Bəli. Və o, çox mürəkkəb bir dövr idi ölkədə. Çox mürəkkəb və həmin dövrdə Heydər Əliyevin siyasi hakimiyyətə qayıdışı dövrü idi. Azərbaycan tarixi, Azərbaycan dövlətinin yeni yaranmış bir dövlətin tarixi yazılırdı. Və bu tarixdə səhv eləmək olmazdı. Yəni, biz təməli qoyurduq, bərpa eləyirdik ənənələrimizi. Bax, belə bir vaxtda siz ölkənin aparıcı ali məktəbinin tarix bölməsinə rəhbərliyə eləməyə başlayırsınız. Bax, sonra da olursunuz tarix institutunun rəhbəri. Bəli. Amma ona gələcəyik. Bax, bütün bunların hamısı enstitofeyadan başladı. Biz yaşıl enstitofeyada 28 aprel Azərbaycanın Sovet hakimiyyətinin qələbəsi, biz onu Baş əməliyyatı, baş işğalı kimi vermişdik. O zaman enstitofeyaya qarşı sözün əsl mənasında Azərbaycan xalqının düşmənləri, maskalanmış düşmənləri səlib yürüşdən başladı. Kimlər idi onlar, Həqub müəllim? Deyim ki, qərargah... Yəni, at çəkmək onlar da yəqin ki, artıq. O zaman qərargah akademiyanın tarix institutunda yaradılmışdı. O qərargahda başladılar, enstitofeyaya niyə yaşıl buraxıblar bunlar? Yaşıl panislamizmdir bu. Rəsuluzlar panislamistdir. Burada panislamistlər yığılır. Bunlar Ağayev Əhməd bəy niyə ora düşməlidir? Avar xaqanlığı niyə düşməlidir? Bu pan-türküzm deyil, nədir? Nə səbəbə Azərbaycan sözü salınıb və xəritələr salınıb? Bu anti-Rusiya meylidir. Deməli, Azərbaycan sözünün enstitofeyaya salınma olmaz. Çünki Azərbaycan yoxdur. Rusiyaya qatılıb, işğal olunub, onun tərkibindədir. Bilirsiniz, bunu haqqımıza nə qədər alçaqçasına yazılan danoslar. Məsələn, 85 səhifəlik danos yazılmışdı, məsələn, mən nələqədə yazılmışdı, bu adamı güllərmək lazımdır. Və o zaman Heydər Əliyev Azərbaycanda yenicə rəhbərliyə başlamışdı. Mən onu deyim ki, Heydər Əliyev olmasa, siz təsəvvür edin ki, Daşnak Şaumyanın oğlu Levon Şaumyanı Moskvadan bizə qarşı Azərbaycana gətirdilər. Və gətir, o, böyük enstitofeyanın baş redaktorunun müavini idi. Ki, Azərbaycanda millətçilik baş alıb gedir, enstitofeya millətçilər yuvasıdır və nə qədər yoxlamalar olar. Bax, o zaman bizi rayon partiya komitəsi, Bakı komitəsi, ideoloji katibin yanı, hər yerdə müzakirələr. Amma Heydər Əliyev bizi qorudu, saxladı. Baxın, bu işin gedişində 71-ci ildə indi sənədlər var, mən onları çap elətdirirəm. Martın 24-də mən çağırdılar Mərkəzi Komitənin bürosuna. Çağırdılar. Mən çəkindim, Rəsuluza da burada yoxdur. Dedim, daha mənim axırımdır. İçəri girdim, bir də gördüm Teymur Əliyev, Teymur Elçin. Durdu, məlumat verdi ki, enstitofeyada vəziyyət ağırdı, mübahisələr var. Orada bir cavan oğlan var, biz ona ümid edirik ki, bu işləri yoluna qoyacaq. Və onu təklif var ki, enstitofeyada elmi işlə üzrə baş redaktor müavini qoyaq. Mən gözləmədiyim halda mənim başı. Onda mən başa düşdüm, çünki mənim tələbəlik dövründən Heydər Əliyev tanıyırdı. Heydər Əliyev mən tələbə komsomol təşkilatının katibi idi. Bəli. Və bizim tələbələrdən biri Xruşovun əleyhinə intibahnamə ilə çıxış eləmişdi. Heydər Əliyev gəldi, o uşağın da qurtarmağında rol oynadı, öyüd nəsihət. Qərəz o məsələni bağladı ki, bizim gənclər ilişməsindən tələbəlikdə mənim tanıyırdı. Mən universitetdə tarix fakültəsində dekan seçildim. Dekan seçilən kimi tarix fakültəsində başladıq biz islahatlara. Və tarix fakültəsi o zaman universitetin ən öndə gedən fakültələrindən birisinə çevrildi. Nələr elədik? Bax, indi gəldi siz dediyiniz dövr. Siz dediyiniz dövr 90-cı illər, 87-ci ildən başlayaraq, bu artıq mənim dövrüm idi. Axı, biz onu Sovet dövründə başladıq. Dövlətçilik tariximiz, enstitofeya, xəritələrimiz. Yəni, o işlər hamısı demək olar yarımçıq qalmışdı. Və fakültə dekanı olanda mən bu işləri qaldırmağa başladım. Və siz təsəvvür edin ki, o zaman
hemen o 20 yanvarın, o Azerbaycan halkının ağır vaziyetinde, o zaman ben Tarif Fakültesi'nin dekanı olarak ölmüş olanı geçirdim. Tarif Fakültesi'nin ölmüş olasını. Bak bu yakınlarda Dilaver Azimli rahmete gitti. Gençler, böyle böyle tarihçi. Ve halk harekatında gençler hareketinin merkezi Tarif Fakültesi'ndeydi. Ben dekan olarak 6. mertebede olarak otak vermiştim. Ve otaktan Azerbaycan'ın 3 rengi bayrağının altında uşaklar işleyirdiler. Ve beni koymadılar işlemeye. Ben uşakların kovulmasının karşısına aldım, özüm istifa verdim. Aha, Yakup Bey, bak sonraki illerde biz sizi milletvekili, Tarih İnstitutu'nun yani Milli Elmlər Akademiyasının tərkibinə daxil olan Tarix İnstitutunun direktoru kimi gördük son 2021-ci ilə qədər. Ondan əvvəl milletvəkili idiniz. Necə bütün bunları tənzimləyirdiniz? Və açıq deyək ki, yəni əslində son illərə də baxanda Tarix İnstitutunun fəaliyyətində çoxlu kitablar nəşr olmuşdu. Məsələn, Şah Abbasın tarixindən bəhs edən Tarix Ala Məray Abbasi kitabı 2014-cü ilə nəşr olundu. Mən dünyanın xoşbaxt adamıyam. Bu anın özündə də dünyanın xoşbaxt adamıyam ki, sizinlə bu söhbəti eləyirik. Məni vaxtı ilə güllələnməyi məsələsi qaldıran, alçaq danoslar yazılan Tarix İnstitutunun direktoru oldum. 2004-cü ildə İlham Əliyev Azərbaycan prezidentliyə başlayanda prezident aparatında müzakirə oldu. Bəli. O müzakirədə açıldı ki, bu təzə ensiklopediyaçılar, bizim hazırladığımız ulu öndərin fəaliyyəti, Azərbaycanın real tarixi, bunları qırağa qoyub, ondan sonraki Azərbaycanı bərbat günə qoyanları orada tərifləyiblər. Və açıldı o işlər. Mən də orada, mənim adım yoxdur çıxışlar üçün, mən də orada çıxış elədim. Və prezidentə təşəkkür elədim ki, yaxşı ki, siz bunları açdınız, mən adamları əllə götürdüm. O vaxt onlar Sovet rejimi müdafiə edirdilər, indi bunlar başqa cür danışırlar. Sabah da başqa cür danışacaqlar. Açıq danışdım orada. Və beləliklə, mən oradan Tarix İnstitutuna direktor göndərildim. Göndərildiniz. Deməli, o yerə getdim ki, həmən institut vaxtla bizim Azərbaycanın xəritələrini çıxartmağa qoymamışlar. Azərbaycanın tarix atlasını çıxartdıq. Xoşbaxtım mən. Sovet dövründə başladıq. Sovet dövründə bizim öyrənilməmiş səhiflər, dövlətçilik tarixi. Bütün bunların hamısını biz orada elədik. Bölgənin o qədər problemləri vardı. Mən buradan prezidentə, bax bu verilişdən ən dərin minnətdarlığımı bildirim. Siz təsəvvür edin ki, Şəkidə, o 30-cu il üsyanı olan Şəkidə, Sovet rejiminə, bolşevik ağalığına qarşı üsyan olan Şəkiyə lazımca fikir verilmirdi. 18-20 dəfə Şəkiyə gəldi prezidentimiz. Siz təsəvvür edin, bax o Şəkidən Qax, Zakatala, Balakana dağın döşü ilə gedən yol. O körpünü prezidentə deputat olunda mən orada, prezident bütün şəraitdə aralanırdı dəstədən, görüşüb oranın vəziyyətini öyrənirdi. Məsələn, o körpülərin salınmasını prezidentə mən müraciət elədim. Prezidentə eşq olsun, indi Şəkidən çıxanda qaxa 15-20 dəqiqəyə gedirsən. Amma əvvəl gəlib Zakatala yolundan fırlanıb, 70 dəqiqəyə, nə bilim, saat yarıma cəmaat bir araya üçün Şəkiyə gələ bilirdi. İndi oradan qaxa, dağın döşü ilə yol Zakatalıya, oradan Balakana, yəni cənnətə çevrildi. Bunların hamısında mən millət vəkili olaraq prezident çox önəm verdi bizim o işlərimizə. Öz müsahibələrinizdə həmişə həyat yoldaşınızı bir silahdaşınız kimi təqdim edirsiniz. Yəni deyirsiniz ki, doğrudan da, yəni necə deyim sizə, onun bir obrazını yaratmışsınız və doğrudan da maraqlıdır. Yaqub Mahmudovun həyat yoldaşı da özü qədər, özü kimi bax, belə mübariz, belə necə deyim, öz iradəli sözünü deyən bir xanımdır və hətta o da asan deyil. Yəni, bu qədər mübarizə aparan bir insanın yanında olmaq ən azından mübarizə tələb edir. Kamran, bütün uğurlarıma görə mən ona minnətdaram, Alma Süleyman qızı. Deməli, mən həyatımı da quranda xoşbaxtım. Məni başa düşən, özdə sözün əsl mənasında kasıb bir ayıldan olan xanımdır. Və mənim bu şərpəşublu, mübarizəliklə dolu həyatımda, olmasa mən bunların heç birisini. Vaxtlar olub ki, gecə saat 4-də mən gedib evə çıxmışam. Vaxtlar olub ki, mənim bacanağımın bir balaca kömasında, Qızılqumda. Gecənin ortasında 4-də gedib çıxmışam, görürəm, işıq yanır, məni gözləyir, uşaqlar da yatıblar. Yəni, bütün uğurlarımın başında o dayanır mənim, bütün uğurlarımın. Və deyim ki, elə hallar olub ki, mən hindi də öyle, mən məsələn, birdən nə yeyirəm o yadımdan çıxır. Mənə elə baxırlar evdə. Ondan sonra mənim bütün qayğılarım, nə qədər əsəbi gəlsən filan, evdə mən son dərəcə sakitləşib normal bir həyata düşürəm. Və yeri gəlmişəm deyim, orada da mənim çox belə könlüm xoşdur,
Çünki o yoldaşımın sayəsində mən dərindən başa düşdüyüm üçün, məsələn deyək ki, mənim qızım heç məndən soruşmayıb, mənim oğlumun adı, yoldaşım, oğlumun adı Turxandır. Turxan indi tanınmış bir adamdır, bu hüquq biznes işlərinin idarəçiliyində, hüquq məsləhətçisiyim, dünyada tanınan adamdır. Qızım Gülnur tanınan bir şəxsiyyətdir. Heç mən ona deməmişəm, bir də görürsən, oğlu olub, 40-ında mənə deyirəm, adı nədir? Adı Xaqandır. O bir oğlan olub, adı Alparslandır. Bir də görürsən, birini məndən bir 2 ay, 3 ay gizlədilər, deyirəm, balaca oğlanın adı nə oldu? Deyir, onun adı Yaqubdur. Yəni, mən ailədə bunun hamısını öz xanımıma minnətdarım və belə səhv edirəm ki, hər bir kişinin arxasında sözün əsl mənasında ləyaqətli bir xanım olarsa, o məğlub edilməz olar. Mən bütün uğurlarımda o payın hamısını ona verirəm və özümü çox xoşbəxt ailə başçısı hesab edirəm. Və bu gün də siz mənim həyatımın elə əsas məqamlarını əslində zəngində, amma əsas məqamlarına boylanmağa çalışdım. Əsas elə məsələlər dediniz ki, mən çox minnətdaram ki, məni çox narahat edən məqamlar sizin diqqətindən qaçmayıb. Əlim, təşəkkür edirik, minnətdarıq. Can sağlığı arzulayırıq. Real TV-də akademik Yaqub Mahmudovun profili idi. Salamat qalın.